Milyonçu kimi düşünmək üçün milyonlara sahib olmaq lazım deyil. Lakin milyonlara sahib olmaq üçün mütləq milyonçu kimi düşünmək lazımdır. Əlbəttə ki, varlı və ya milyonçu dedikdə, qanuni yollarla öz əziyyəti hesabına varlı olmuş insanlardan söhbət gedir. Qeyri-qanuni yollarla başqa insanlardan uğurladıqları hesabına varlanmış şəxslərdən yox. Bugün mənim həyata baxış tərzimi dəyişən və ən vacib kitablardan biri hesab elədiyim Milyonçu Düşüncənin Sirləri kitabı haqqında danışmaq qərarına gəldim. Kitabın yazarı öz hesabına sıfırdan milyonçuya çevrilmiş və sonra da milyonlarını yaxşı idarə edə bilmədiyinə görə tamamilə müflis olmuşdur. Sonra da bütün bu yaşadıqlarını və səhvlərini analiz eləyib, varlana bilən və varını daha da çoxalda bilən insanların düşüncə istiqamətləri ilə kasıb düşüncədə olan insanlar arasındakı 17 əsas fərqi müəyyən eləmişdir. Mən bunlardan ancaq 4-ünü bu videoya sığdıra biləcəm. Qalanları üçünsə kitabın özünü tam şəkildə oxumağı məsləhət görürəm. Ekranda gördüyünüz nömrəyə WhatsApp vasitəsilə yazıb kitabın türk dilində olan versiyasını sifariş eləyə bilərsiniz. Heç olub ki, bazarlığa getmişsiniz və alacağınız ərzaqları ən ucuz satan adamları tapmaq üçün bütün bazardakı satıcıların hamısından bir-bir qiymətləri soruşub, bir çox ilə də danışıqlar aparıb qiyməti aşağı salmağa çalışmışsınız ki, 20-30 qəpik qənaət eləyəsiniz. Bu cür düşüncə tərzi kasıb düşüncədə olan insanlara aiddir. Əlbəttə ki, alacağınız əşya üçün pulunuza qənaət eləməyə çalışmaqda pis bir şey yoxdur. Amma bu qənaət eləyəcəyiniz məbləğin müqabilində nə qədər vaxt sərf eləməyinizə görə dəyişir. Əgər 1 saat vaxt sərf edirsinizsə ki, bazardakı ən ucuz pomidoru tapıb 20 qəpik qabağa düşəsiniz, o zaman sizin 1 saatınızın dəyəri cəmi 20 qəpikdir. Varlı düşüncədə olan insansa, vaxtının dəyərini yaxşı başa düşür və 1 saat sərf edib 20-30 qəpik irəli düşmək yerinə, həmin saatlarda dayanmadan hansısa yollar fikirləşir ki, mən vaxtımı necə istifadə eləməliyəm ki, hər saatimin dəyəri 100 manat və ya 1000 manat olsun. Bunun üçün nə işlər görməliyəm, özümü necə inkişaf elətdirməliyəm, təzə nələr öyrənməliyəm və s. Beləliklə, varlı və kasıb düşüncədə olan insanlar arasındakı ilk fərq odur ki, varlı düşüncədə olan insanların maddi hədəfləri böyük, kasıb düşüncədə olan insanların maddi hədəfləri isə kiçik olur. Biznes açmaq deyəndə bir çox insanın ağlına nələr gəlir? Elə Azərbaycan cəmiyyətindən fikirləşir. Əşi, nə biznes, imkan verirlər ki, onsuz da biraz inkişaf eləyən kimi gəlib alacaqlar əlimdən. Və ya əgər hal-hazırda mövcud olan bir biznes sahəsidirsə, əşi, yox, dəhşət rəqabət var bu sahədə, bazar tutulub, iş alınan deyil. Yox, əgər yeni bir ideyadırsa, əşi, yaxşı olsaydı başqaları bunu indiyə qədər eləyərdi də. Bu kimi fikirlər. Bir çoxların acığına gələcək, amma ki, bu fikirlər kasıb düşüncəli adamların fikirləridir. Varlı düşüncəli adamlarsa, onsuz da biraz inkişaf elətdirsəm biznesi əlimdən alacaqlar əvəzinə, əşi, tək ki, mən hələ o qədər inkişaf eləyim ki, kimsə mənim əlimdən almaq istəsin, o vaxtda mən artıq qazandığımı qazanacam, kimi fikirləşirlər. Rəqabət böyük olan sahə üçün, rəqabət böyüdürsə, demək ki, müştəri bazası da böyükdür. Mən rəqiblərin eləmədiyi nə kimi bir şey eləyə bilərəm ki, mövcud bazardan bir pay qopara bilim kimi düşünürlər. Yeni ideyayla bağlı biznes açırlarsa, öyrənim görün bunu əvvəllər eləyən olubsa, nəyə görə dayandırıblar? Bunu öyrənim ki, eyni səhvləri təkrar eləməyim. Əgər heç kim indiyə qədər eləməyibsə, elə bəlkə bunu eləyən birinci şəxs mən özüm olum kimi düşünürlər. Beləliklə, ikinci fərq odur ki, varlı düşüncədə olan insanlar fürsətlərə və həll yollarına, kasıb düşüncədə olan insanlarsa problemlərə və maneələrə fokus olurlar. Hə, flankəsin maşının gördüyünü, Allah bilir nə yollarla qazanıb pulu gedib onu alıb. Əşi, 2 dənə çay evi işlətməyinə olan şey deyil, yəqin içərdə başqa şeylər də satır. Əşi, 100%, məktəb vaxtı əlindən heç bir iş gəlmir deyə onun, həmişə əl altım olub, mənim. İndi artırıb onu sürdüyü maşına bax. Bu tərs söhbətlər sizə tanış gəlir. Kimdən bu tərs söhbət eşidirsinizsə, bilin ki, o insan kasıb düşüncəlidir. Çünki kasıb düşüncəli insanlarla varlı düşüncəli insanlar arasında olan üçüncü fərq odur ki, varlı düşüncəli insanlar özləri uğur qazanmağın necə çətin olduğunu fərqində olduqları üçün başqa uğurlu şəxslərə də çox böyük rəğbət bəsləyir. Onların uğuruna sevinirlər. Kasıb düşüncədə olan insanların isə gözləri digər insanların uğurlarını götürmür. Onların uğuruna həmişə nəsə pis don geyindirib gözdən salmaq istəyirlər. Hamımız elə adamlar çox görmüşsünüz ki, Azərbaycan sayağı yollarla bir və ya hətta iki universitet qutarıb, həyatında dərs kitablarından başqa heç vaxt heç bir kitab üzü açmayıb, ya da 1-2 dənə kriminal kitab oxuyub və elə bilir ki, bu artıq dünyadakı hər şeyi bilir. Ona buna ağıl verir, cəmata həyat dərsi öyrədir, bütün dünya siyasətini 5 dəqiqədə tam xırdalayır, dünyanın hansı qüvvələr idarə eləyir, ona qədər hər şeyi çox dəqiqliyi ilə bildiyini düşünür.
Hələ mən öz dilində düzəməlli yaza bilməyib, hər gün söhbətlərə gedib başqalarına həyatı başa salan, özü prav çıxıb başqalarına nipraf çıxartmağı ilə fəxr eləyən və Allah bizə də içərini görməyə qismət eləsin deyənlərə demirəm. Bu adamlar o adamlardılar ki, varlı və uğurlu adamların həmişə bəxtlərinin gətirdiklərinə inanır və düşünürlər ki, varlılar oturub ayaqlarını ayaqlarının üzərinə aşırdılar, heç nə üçün zəhmət, əziyyət çəkmirlər və Allah da dayanmadan onlar üçün yetirir. Kanalı izləyənlər yəqin şahidə olublar ki, nə qədər insan keçmiş videolara bu kitabların yerinə elə bir dənə Qurani kərimi oxusaz bəs eləyər kimi rəylər bildirirlər. Mən çox uğurlu insanlar tanıyıram, hansılar ki, həm də çox dindardılar. Onlar Qurani da oxuyurlar, eyni zamanda özlərini inkişaf elətdirmək üçün digər kitabları da oxuyurlar. Yəni ki, hansı kitabın yerinə Qurani oxumurlar, hər ikisini oxuyurlar. Bundan öz dinlərinə və Allaha sevgiləri azalmır. Beləliklə, varlı düşüncə ilə kasıb düşüncə arasındakı dördüncü fərq odur ki, varlı düşüncəli adamlar daima təzə biliklər öyrənib özlərini inkişaf elətdirməyə can atırlar və sahib olduqları bilikləri ilə heç vaxt qane olmurlar. Kasıb düşüncəli adamlarsa elə bilirlər ki, onlar artıq hər şeyi bilirlər. Kitabı əldə eləmək üçün ekranda gördüyünüz nömrə ilə WhatsApp vasitəsilə əlaqə saxlayın və daha çox belə videolar hazırlamağımı istəyirsinizsə, videonu dostlarınızla paylaşın və Zehinix səhifələrini və kanalını bəyənin. Təşəkkürlər.